Salam, indi sizə fabrik şirkətinin istehsal etdiyi konsentre olunmuş yuyucu tozlardan danışmaq istəyirəm. Bu yuyucu tozlar Almanya'nın istehsalıdır. Üstlərində də yazılıb, bunu sizə göstereyim. Görürsünüz, yazılıb ki, konsentrirovanı bez fosfatını sterilini paraşok radrabotan i proizvodica v Germaniye. Hamı bilir ki, Almanya istehsalı olan bütün məhsullar necə keyfiyyətli olur. Çünki onlarda belə bir deyim var bizdə ki, Alman dəqiqliyi. Ona görə də bu məhsulların hamısı fabrik şirkətinin sifarişi ilə Almanya'da istehsal olunur və çox gözəl vasitələrdir. Hamısının, görürsünüz, medalları var. Bizim dildə desək görürsünüz, burada təbii ekstraktlardan hazırlanıb, biorazla qaymır, yəni ki torpağa qarışır, çürüntü vermir, heç bir ziyanı yoxdur, atmosferə ziyanı yoxdur, halal sertifikatı var, heyvanlar üzərində test olunmur, görürsünüz. Bütün dostlarınızla da paylaşa bilərsiniz. Həm rəngli paltarlar üçün tozlar var, rəngli paltarlar üçün. Həm də universal tozlarımız var ki, bu premium seriyasından Faberlic Home logosu ilə istehsal olunur və 1 kilo, 1 paçkası 3 kilo adi yuyucu tozu əvəz edir. Həm rəngli ağ paltarlara gedir, həm rənglilərə gedir. Ləkə çıxardıcı effektə malikdir və allergiya vermir. Həm də fosfat tərkibində yoxdur. Görürsünüz, artikullarda burada yazılıb. Oksigenli, ağardıcı, ekoloji təmiz formul parçanı zədələmədən bozluq və sarılığı aradan qaldırır. Hətta aşağı yuma temperaturunda belə bir çox ləkələrin öhdəsindən gəlir. Görürsünüz, burada hamısı peşəkar yumuya malikdir. Kataloqumuz da var. Hal-hazırda endirimdədir. Hətta ən əsası, ən körpə uşaqların da paltarlarını yumaq olur. Burada həssas dərilər üçün yazılıb. Dermatoloji cəhətdən də təsdiqlənib ki, 0 yaşda uşaq paltarlarının yulması üçün də yararlıdır. Hamınızı fabrik şirkətindən məhsulları almağa dəvət edirəm. Hətta yuyucu tozları belə oksigen tərkiblidir və allergiya vermir. Çox gözəldir. Həm də 1 kilo, 1 paçkası 3 kilo adi yuyucu tozu əvəz edir. Hamınıza uğurlar, sağlamlıq arzulayıram.